konuşması Başkanım Abbasova'dır. Selam Başkan Hanım. Bu hadiseyle bağlı Tural Abbas'ın həbs olunması və sonra evinin əlindən alınması ilə bağlı gedən xəbərlər və sonda ötən gecə yanğının baş verməsi. Bunlar arasında hər hansı bir bağlılıq görürsün? Bakı İcra Hakimiyyəti Səməd Vurğun 49 binasını sökürlər. Bu bina 1867-ci ildə tikilmiş tarixi binadır. Bu tarixi binadır və bu binanın sökülməməsi haqqında mən Mədəniyyət və Turizm Nazirliyindən məlumat almışam ki, bu bina tarixi binalar siyahısına salınıb. 2010-cu ilin dekabrında bizə xəbərdarlıq edildi ki, bu bina söküləcək. Və o bina da bir il ondan əvvəl 1 milyon yarım özlərinin dediyinə görə pul qoyularaq fəsadı tamam dəyişdirilmişdi. Və biz əmin idik ki, bu bina sökülməyəcək və qalmalıdır. 2010-cu ilin dekabrında bizə xəbər verdilər ki, bu bina sökülməlidir və güya Səməd Vurğun küçəsi Nizami küçəsinə qədər, yəni Tarqovi deyilən küçəyə qədər genişlənməlidir. Və bizə xəbərdarlıq elədilər ki, evlərin hər bir kvadrat metrinə 1500 manatdan verilmək şərtindən hamı köçürüləcək. 60 kvadrata qədər olanlara deməli pul verilir, kvadrat metrinə 1500 manat. 60 kvadratdan yuxarı olanlar isə Azinko şirkətlər qrupunun tikdiyi binadan evlər təklif olunur. Qiymət qoymalıdır. Bunun əksinə olaraq Bakı Şəhər İcra Hakimiyyəti bizim evləri qiymətləndirib. Əvvələ Bakı Şəhər İcra Hakimiyyətinin qiymətləndirmədə hansı əsasları var və o sərancam verib. Biz də, yəni indi o bizim yaşadığım ev və bizim ətrafımızda yaşayan çox sakinlər İqtisad Məhkəməsinə ərizələrlə müraciət eləmişik. O yəni İcra Hakimiyyəti, Bakı Şəhər İcra Hakimiyyətinin qeyri-qanunu qiymətləndirmə haqqında verdiyi sərancamı ləğv etməyə. Buna baxmayaraq o bizim o məhkəmələr getmir. Məsələn, sentyabrın 22-sində bizim hazırlıq icrası olur. Bugün oktyabr ayının axırıdır, 2 aya yaxındır, bizim heç bir icrası keçirilmir. Və bu onu göstərir ki, hakimiyyət imkan vermir ki, İqtisad Məhkəməsi qərar çıxartsın və bu qərarın əsasında biz Avropa Məhkəməsindən şikayət edirik. Bu məmurlar çox gözəl bilirlər ki, biz əgər mülkiyyət haqqında Avropa Məhkəməsindən müraciət etsək, hər bir halda biz şikayətçilər udmalıyıq. Bunu da çox gözəl bilirlər, ona görə imkan verir ki, bu prosesi geçsin. Hər dəfə bir bahanə ilə, bir dəfə deyirlər ki, hakim mənzuniyyətə gedir, bir dəfə deyirlər hakim xəstədir, bir dəfə deyirlər Bakı Şəhər İcra Hakimiyyətinin nümayəndəsi gəlməyir. Hər dəfə bir bahanə ilə bizi uzaqlaşdırırlar. Və bundan sonra mən bu yaxınlardan belə bir məktub aldım ki, bizim Nəsimi rayon məhkəməsindən mənə məktub gəldi, qoşuma vərəqlə ki, bəs sizi Bakı Şəhər İcra Hakimiyyəti məhkəməyə verib evdən çıxarılmağınız haqqında. Məktubda göstərilir ki, onlar bizə 163 kvadrat metr sahəsi olan Meridian Air Şirkətlər MMC-nin tikdiyi binadan, yəni rayonda göstərilmir, Həsənov küçəsi, belə də yazılıb. Həsənov küçəsində 163,5 kvadrat metr sahəsi olan ev təklif edir. Əvvəla o Həsənov küçəsi hansı rayondadır, harada yerləşir o göstərilmir. Hansı binada, hansı mənzil mənə təklif olunub, o da göstərilmir. Sonra yazırlar ki, mən bazar qiymətindən qat-qat yüksək onlardan pul tələb eləmişəm. Və bütün bunları göstərəndən sonra xahiş edirlər ki, məhkəmə qərar çıxartsın və mən evdən köçürüm. Ətiyə getdim və o rəsimlə danışdım ki, o Elçin adında oğlan var, mən indi bilmirəm onun vəzifəsi. Elçin bilmirəm orada vəzifəsi nədir, amma o aparır, yəni sənədləşdirməni aparır. Deyir ki, hələ sevin ki, mən sənə o küpcəni vermişəm. Hələ mənim üstümə, sən necə yəni mən sevinmə, mənim 25 il yaşadığım evi sən mənim üçün özəlləşdirməməliydin. Və o qədər məndən sən 132 kvadrat metr sahəni, sən 97,9 kvadrat metr yazmışsan. Bu belə. Və məhkəmədə mən sual verdim ki, o qiymətləndirməni Nazirlər Kabineti mi qoymalıdır, yoxsa Bakı Şəhər İcra Hakimiyyəti mi?
Və əgər mənim evim sökülürsə, mən mülkiyyət sahibiyəm, mənim mülkümdür, mənim ixtiyarım var, mən istədiyim qiyməti deyəm, şərtlərimi qoyam, mən ev satmıram, almağa gələn sizsiz. Siz mənlə məsləhətləşməlisiniz, nə məsləhətləşən var, nə gələn var. Bir dənə köçürmə komissiyasının üzvlərindən deyilənə görə 10 nəfər üzvür var. Onları biz heç birini tanımırıq, bir komissiyanın sədri Eldar Yusufovu tanıyırıq, bir Zülfəli İsmailovu. Bir də Yusuf Qəmbərov adında bir adamı. Deyirlər ki, deməli, Əmlak Komitəsində hansısa bir vəzifədə işləyir, gətirib qeyri-qanunu olaraq onu orada oturduqlar. Yəni, 60 kvadrat metrə qədər pul verənlərə, onlar, deməli, Eldar İsmailovla Zülfəli pul verir. O da necə verirlər? Kiminsə adına özəlləşdirir, bir başqa bir kəsin. O Yusufun yanına mən getdim ki, niyə mənim həkiməyə vermişsiniz? Axı, sən mənə gəlməmsən, ev təklif eləməmsən. Deyir ki, mən dedim, mən istəyirəm İldar Məlimlə görüşürəm, Füzuli İsmailovla görüşürəm. O köçürmə komissiyasına bir butka qoyublar, 5 mərtəbə deyilən hasar alınmış o qış bulvarı tikilən yerdə. Deyir ki, sən git onları harada istəyirsən axtar. Deyirəm, xo, bunlar bu kabinetdə oturmalıdır. Deyir, bu kabinet mənimdir. Özü də kim yanına gedirsə, çox köbut surətdə təqbir eləyir, mən kimə nə verirəm, o da olacaq, heç kəs istədiyini eləyə bilməz, mən Azinkodan bina verirəm, özü də necə verirlər? Mənə göstərməyiblər, mənim qonşularımı aparıb göstəriblər. Deməli, evlərin hamısı çox pis içində konstruksiya ilə tikilib, divarlara suvaq vurulmayıb. Divarlara alçıban vurulub, üstündən ya eləcə emulsiya çəkilib, ya da kağız aboy, o deməli təzyiqli adamdır, sonra ürəyində onun aparat qoyulub, ərarvat xəstədirlər. Onlara 18-ci, 20-ci mərtəbəni göstəriblər. Axı, insaf yaxşı şeydir. Bir ikinci də, sənin nə haqqın var ki, sən deyirsən ki, mən nə deyirəmsə o olmalıdır. Bəm sən hakimi mütləqsən, bəm sən bu respublikanın yəlsin, sən ya prezidentidirsən. Tutaq ki, kimsə səni bura qoyub, sən təklif eləyə bilərsən. Və mən də o təklifi hansı şərtlərlə qəbul eləyərəm, mənim şərtlərim nə olar? Bir ortaq məxrəcə gəlinər. Əgər yol çəkilişidirsə, onda yol çəkilişini Bakı Şəhər İcra Hakimiyyəti eləyir, düzdür. Bakı Şəhər İcra Hakimiyyətindən nümayəndə gəlsin, mənlə danışsın, yola gedən evlərin qiyməti başqa cür olmalıdır. Siz Bayılda da, məsələn, tutaq ki, Bakının müxtəlif yerlərində də, hər yerdə də 1500-ədir. Lap elə o yerdən tikilmə qazma evlərində kvadrat metri 1500-ədir. Bu qədimi binadır, şəhərin mərkəzidir. Əvvəllər telefonu o saray Heydər Əliyevin adına veriləndə, onda telefon açanda yazılırdı. Bir nömrəli mərkəz telefonlarda. Yaxşı, bir nömrəli mərkəzə 1500 manat sən bul. Axı, mənim 4 ailəm var, mən o 1500-lə ev ala bilərəmmi? Və mənim uşaqlarım bundan sonra ev ala bilərlərmi? Əgər sən ipotekanı 700 manatdan çox maaş alan adamlara tətbiq edirsənsə və Azərbaycanda elə bir iş varmı ki, kimsə özəl şirkətlərdən başqa ayda 700 manat maaş ala bilsin? Başqa müraciət edirsiniz, ayda yüksək orqanlara, ayansın, icra hakimiyyətindən? Mən icra hakimiyyətində bir neçə dəfə olmuşam, yazılım sürətdə şikayət eləməmişəm, amma özlərinin yanında olmuşam və öz təkliflərimi demişəm. Onlar da deyirlər, nə deyirsən deyə, 1500-dən artıq pul yoxdur, o da əgər sənin sahən 60 kvadratdan yuxarıdırsa, Azinkodun binalarından bir sahib verər. Kampiyon evin yandırılması ilə bağlı, onun Tural Abbasının həbsi qədər bağlılığı var mı ərazibiz? Bilirsiniz oğlum, bu yanğın birinci dəfə deyil. Bu yayda da 3 dəfə olmuşdu. Gör, yanğın gecə saat 11-ə 10 dəqiqə qalmış başlayıb. Həyətdə olanların hamısı və orada çox adamlar qəzetdən də gəlmişdilər, gördülər. Heç kəs yatmamışdı, hamı ayaqdaydı. Yəni, biz zəng eləyirik yanğın idarəsinə ki, gəlin söndürün. Deyirlər, Səməd Vurğun 49 adında bina yoxdur, yerinə orada bina yoxdur, o bina sökülüb. Biz nə qədər zəng elədiksə, gəlmədilər. Bizim evin yanında 22 mərtəbəli mərkəz var, sentr. Nə mərkəzidir, bilmirəm, böyük binadır. Onların gözətçiləri zənginləndən sonra yanğın söndürən gəldi. Yəni, bu onu göstərir. Bu iş gün bundan qabaq bizi məhkəməyə verirlər. Onun dalınca yanğın tutur. Mən Yusufun yanına gedəndə, Yusuf Qəmbərovun yanına gedəndə ki, mən nəyə görə məhkəməyə verirsə, mən neynəmişəm, siz heç mənə ev də göstərməmişsiniz, siz mənə ev də təklif eləməmişsiniz. Dedi ki, hələ görün, orada yaşayanların mən başına nə oynatacaqam, siz gəlib mənə yalvarıb deyəcəksiniz ki, arı köçürürsən, köçür. Bu elə o sifarişidir, bu siyasi sifarişdir. Bu Turala görədimi, xalqa zülüm eləməkdimi, bu onunla göstərir ki, elə birbaşa bizim ailəmizlə bağlıdır. Əgər
Mən köçməmişəm. Məndən başqa 10 ailə var orada. Heç olmaya ikimiz, üçümüzü veriydiniz. 2-3 ailəni veriydilər ki, mən demeydim ki, bu turala görədir. Tək bizim ailənin verilməsi və bizim evin altında yanığın törədilməsi bu onu göstərir ki, elə bu siyasi sifarişdir. Bağlı olaraq siyah hakimiyyətlərin hər hansı bir təzimlər bilirlər ki, vaxta qədər. Tural tutuldu ay aprel ayının 2-sində. Aprel ayının 22-sində mənim bacım məktəb direktoru işləyirdi, işdən azad elədilər. Aksafar ayının Göcəli kəndində məktəb direktoru işləyirdi, azad elədilər. Heç bir səbəb göstərmədən mənim bacım 18 ildir direktor işləyirdi. Bu günə qədər də mən öz məsuliyyətimlə deyirəm və kim də maraqlansa bu işlə gedib Aksafar ayının təhsil şöbəsində yoxlaya bilər. Bundan böyük təzik olar ki, sən heç bir günahı olmadın. Əgər Aksafa təhsil şöbəsi yazmışdırsa nazirliyə ki, bu adamın içində nöqsanlar var, gedib yoxlayıydılar da. Ya bir təşkil eləyirdilər yoxlama, heç bir nöqsan göstərmədən bayraq niyə pəncərənin qabağına qoyulub, divardakı yazılar niyə saralıb, əvvələ köhnə məktəbdir, çox köhnədən dikilmiş, məktəb demək olmaz, yox, yataqxana, bir qoy yatağına oxşayan bir məktəbdir. Sovet hökumətinin vaxtında kənd cəmatının köməkliyi ilə dikilən məktəbdir. O məktəbi o necə saxlayıb, heç bir səbəb göstərmədən çıxartdılar. Və bu da siyasi sifarişdir, mən bunu 100% bilirəm. Hakimiyyət o tutulanlara mən elə bilirdim, bilirəm ki, o yüksəklikdə bir maddə 233-cü maddədə cərimə və 3 aydan 3 ilə qədər göstərilirsə, onlar da ən yüksəyini seçdilərsə, bu hakimiyyət onlara amnistiya verməyəcəkdir. Ya nə Azərbaycanın 20 illiyində azadlıq olmasının 20 illiyinə də çünki ən azı versəydi Arif Hacılı o müstəqillik aqına qol çəkənlərdən İstiqlalçı deputatlardan idi. Ən azı Arif Hacılına bir hörmət olunardı. Məhbəsdə olana bir nəsə orden verilərdi, bir təltif olunardı. Mən Qurban Bayramı üçün də gözləyirdim. Bu da olmayacaq, %100 bilirəm. Sadəcə olaraq bu hakimiyyəti sevindirməyən bir şey var. Bu hakimiyyət bəlkə də Eurovision-da birinci yer almaq üçün həmişə çalışmışdılar. Amma bu il onlar üçün düşərli olmadı. Ən azı bu siyasi məhbuslara görə, vicdan məhbuslarına görə. Yanvarın 3-dən bütün Eurovision-da iştirak edən ölkələrdə o seçilir, yəni o iştirakçılar seçilir. Ona görə bunlar məcburdular, Eurovision olan yerdə yəqin ki, siyasi məhbus və hətta vicdan məhbusu olmur və bizdə vicdan məhbusu da var. Yəqin ki, dekabrın 31-nə qədər mən belə bilirəm ki, verə bilərlər. Əhəd Məmmətlinin o balaca cılız canınla, o xəstə canınla dözə bilən nürfəti bunlar sındırmaq istəyirlər. Bunlar sındıra bilmədilər. Və bununla Azərbaycan gəncliyini qorxutmaq istəyirlər. Gördülər mi, Azərbaycan gəncliyini qorxutmaq mümkün deyil. O bir tərəf kimi tutulan İsrafilov, Elnur İsrafilov Azərbaycan Xalq Cəbhəsinin keçdi. Və yapın üzvü olan Ülvi Quliyev isə Turalın ad günü, sentyabrın 13-də bəyanat verdi ki, mən Müsavat Partiyasına üzv seçilirəm. Mən Müsavat Partiyasına seçilmək istəyirəm və böyük məmnuniyyətlə biz onu Müsavat Partiyasına da qəbul elədik. Hətta keçən yığıncağımızda onu İctimai Palatanın üzvlüyünə də qəbul edik. Yəni, o hakimiyyət elə düşünməsin ki, indiki gənclərin gözünü qırmaq mümkündür. Mümkün deyil. Və mən bir ana kimi deyirəm. Və mən bu gənclərin içində olduğum üçün deyirəm, mən bir müəllim kimi deyirəm ki, hakimiyyət boş yerə vaxt sərf eləməsin, boş yerə özünü nüfuzdan salmasın. Bu gənclərin gözünü qırmaq mümkün deyil, onları sındırmaq mümkün deyil. Mən evsiz də qala bilərəm, mən çadır qrubunun içində yaşaya bilərəm. Mübarizə aparacağım, əqdəmin qorucusuyam, mən xalqım istəyən olmuşam, xalqım istəyirəm, xalqımın yolunda. Məni və balalarımı nə qədər əzab versilər, mən əzabı duruş gətirəcəm, dözüm gətirəcəm və mübarizəmi davam elətdirəcəm. Çox sağ olun, mən də sizə minnətdaram ki, heç olmaya polislər məmurları qoruyur, biz xalq da heç olmaya bir-birimizi qoruyaq və Allah bizi qorusun.